Kalahayını boğazına takarsa o adamın boğaz ağrıları götürürler. Çok zarif ince olan kalahay üşüyen insanı soyuqdan koruyar. Bu kalahayda çok büyük hikmet var. Bunu tüken, bunu zarif naxışlarla bəzləyən ustaların her birinin el emeği var. Göz nuru var bu kalahayda. Ve çok maraqlıdır ki, onlar zamanında öz möhürlerini parmaqlarını batıraraq bu boyaya bir küncünə vurarmışlar. Her ustanın parmak izinden tanınarmış, el möhüründen tanınarmış. Ama bugün Şəki kalahaysında ve Baskan kalahaylarında bir küncünde adlarını yazılır. Bu da güzeldir. Bizim sazbentlerimiz sazın içerisinde, çanağın içinde gizli olan öz adlarını yazır. Sazla kalahayını birbirinden ayırmak qeyri-mümkündür. Belki de ona göre de Aşıq Pəri Məclisi bugün kalahaylı önlemek güne getirdi. Mən Güllü Tomardını ilk defa sosial şəbəkədə tanıyanda düşündüm ki, çox güman ki bu Şəkidəndir. Çünki hər yerdə kalahayını təbliğ edir, kalahay şəkilləri qoyur. Azərbaycan qızlarına gəlin kalahayını sevəyin, gəlin hərəmcə bir kalahay alalım deyə düşünürsə, fikirləşirsə və bunu təbliğ edirsə, mən fikirləşdim ki, yəqin Şəkidəndir. Sonra simasını tanıyanda gördüm ki, bu əsil Azərbaycan qadınıdır. Bu əsil Azərbaycanın nənələrinin taxdığı kalahayını dəyər verir, dəyər bir insandır. Çox maraqlıdır. Evimizdə olan Qur'anı